Əli vaxtınız xeyir, tamaşaçılar, xoş gördüyü hər birinizi. Bugün iyulun 11-idir və saatlar 12-ni göstərir. Bu, deməkdir ki, Olimpiya günü verilişi efirdədir. Bugünkü verilişimizin qonağı isə bizim gənc idmançımız olacaq. Artıq gənc yaşında olmasına baxmayaraq, bir neçə zəfərləri ilə öz adından danışmağı bizə vadar edən bir şəxsdir. Söhbət Nazim Babayevdən gedir. Avropa çempionu, Bakı 2015 və Bakı 2017 İslam Həmrəyli oyunlarının qalibi. Nazim, necəsən, özünü necə hiss edirsən? Çox sağ olun, hər şey yaxşıdır. Siz necəsiniz? Çox sağ olun ki, dəvət edəniz bugün kefirəm. Hər şey yaxşıdır. Biz bir dəfə Çempionlar Liqası verilişində CBC Sportun layihəsində qonaq olmuşuq və bir yerdə həmin o layihədə iştirak etmişik. Amma sırf sənin ixtisasınla bağlı canlı belə studiyada ilk efirimizdir. Əlbəttə, bugün Olimpiya günü verilişində biz gənclərə xüsusi yer ayıracaq. Milli Olimpiya Komitəsinin gənclər siyasətindən danışacaq. Amma ondan əvvəl ənənəvi rubrikalarımız və ənənəvi xəbərlərimiz var. Mən istərdim elə ilk olaraq ötən həftənin qalibinin fotosunu təqdim edək. Rejissorumuz Tamirlanına xahiş edəcəm. Gülanə İsazadə məhz bizim ötən həftənin sualına doğru cavab verib Milli Olimpiya Komitəsinin rəsmi Instagram hesabına daxil olurlar və verilişlə bağlı ən son paylaşıma cavab yazırlar. Sadəcə olaraq sərt karantin rejimi səbəbi ilə və məsafəli olduğu üçün xanım hədiyyəsini gəlib ala bilməyib, amma istənilən vaxt Milli Olimpiya Komitəsinə yaxınlaşaraq öz hədiyyəsinə qovuşacaq. Yəqin ki, elə karantin rejiminin bir qədər yumşalmasından sonra da qalibimizin hədiyyəsinə qovuşmağı reallaşacaq. Nazim Babayevin adı Tokyo 2020 Olimpiadasına, növbəti yay Olimpiya oyunlarına yollanacaq idmançılar sırasında da var. Amma tək deyil təbii ki, Nazim Babayevlə yanaşı Azərbaycanı bu yarışda təmsil edən bir neçə idmançımız da olacaq və əlbəttə onların da adı bizim də hazırda qrafik şəklində təqdim olunacaq. Bədii gimnastlarımız, idman gimnastlarımız, eyni zamanda güləşçilərimiz, yüngül atletika, teykvando, üzgüçülük, atıcılıq, boks və velosiped idman növlərində lisensiya qazanan idmançılarımız var və ümid edirik ki, normal idman həyatına qayıtdıqdan sonra, pandemiyanın tam olaraq bitdiyidən sonra bütün idman növlərində lisensiya yarışları, beynəlxalq yarışları bərpa olunacaq və bizim idmançıların sayı da artacaq. Bizim ümidimiz və arzumuz budur, Nazim. Və keçək indi, təbii ki, sənin barəndə bir qədər danışacaq. Məşğul olduğun idman növü, gəlin etiraf edək ki, bizim üçün ənənəvi idman növlərindən deyil. Hətta bəzən bu idman növlərində uğur qazanan idmançıları bir təsadüf sayanlar da var. Amma əlbəttə, görülən işlərin periodik dövrünə baxsaq, biz görürük ki, bu işlər artıq təqribən 15-20 il bundan əvvəl bünövrəsi qoyulan işin, əsası qoyulan bir işin nəticəsidir. Bu idmana gəlişin və bu idmanla məşğul olma həvəsinin yaranmasından bir qədər istəyir, Nazim, sənlə danışaq. Bu idmana gəlişim 2003-2004-cü illərdə olub, 6 yaşımda. Yəni, o vaxtda heç belə fikirləşmirdim. Yəni, atletikadan bəlkə heç anlayışım yox idi, bilmirdim ümumiyyətlə nədir. Yəni, futbol, yəni bizə siz deyiniz ki, ənənəvi idman növləri ilə məşğul olmaq üçün stadiona getdi, İsmət Qaybovadın Respublika stadionuna. Orada məsləhət gördülər ki, ilk növbədə atletika ilə məşğul olum, sonra isə ürəyim istədiyi digər idman növlərinə məşğul ola bilərəm. Səbəb nə idi məhz atletikaya yönəlmə? Bir qədər cılız idi, belə arıq idi və fiziki göstəricilər. Və mən həmən 2004-cü ildən ilk məşqçimin hərfi əvziyyəli müəllim olub, həmən stadionda məşq etməyə başladıq və həmən dövrdən atletikaya həvəs yarandı. Yəni, bir qədər siz dediyiniz kimi ənənəvi idman növü olmasa da, yəni, çox gözəl, çox rəngarəng idman növüdür, yəni ki, növləri çoxdur atletikanın özündə. Və bu, belə isə bir həvəs yarattı məndə. Sözsüz ki, məşqçim də mənə çox böyük həvəs verdi. Yəni, məşq prosesindən zövq almaq. Yəni, uşaq ikən profesional kimi məşq etmirsən, yəni, hər hansı bir idman oyunları ilə və yaxud da ki, bir başqa cəhətdə, hətta biz basketbol oynayırdıq, voleybol oynayırdıq, həmən, yəni ki, məşq olur ki, bəli, yəni, həvəs yarattı məndə. Əslində, niyə görə biz deyirik ki, ənənəvi idman növləri deyil? Belə baxanda bir insan üçün fiziki, həmin o atletikanın növləri, yəni körpəlikdən o idman növləri ilə fərdi şəkildə ayrı-ayrıqda biz adi həyatımıza məşğul olmuş sayılırıq. Qaçmaq deyiliksə, qaçırıq. Tullanmaq deyilsənsə, yəni uşaq vaxtlarından xüsusi oyunlar var, fiziki hərəkətləri var. Bunlar hamısı yerinə yetirilir. Amma bunun peşəkar bir idmana daşınması prinsipi var idi. Sonradan necə oldu ki, karyeran tam peşəkar bir səviyyəyə daşındı? Mən xatırladığım qədərlə o dediyin illərdə futbolu üst tutmuşdum. Bəli, futbolla məşğul olmaq istəyirdim, amma atletikada məşğul oldum və karyeram 2012-ci ildən beynəlxalq karyeram başladı, yəni üçdəki anadullanma növündə hal-hazırda çıxış etdiyim və ona qədər isə müxtəlif növlərindən 60 metrə qaçırış, 100 metrə qaçırış uzun anadullanma məşğul olurdum və həvəsim sosial şəbəkələrdə görürdüm ki, xarici idmançılar, yəni
Hüseyin Atullana və ona marağım daha çox idi və məşqimlə yoxladıq, gördük ki, məndə alınır. Haradasa bir 10 yaşım var idi, 10-11 yaş belə və məşq etməyə başladıq. İlk yarışım 2012-ci ildə oldu. Uşaqların Asiya oyunları oldu. Hı-hı. Həmən yarışda birinci medal gümüş medal qazanmışdım. İlk uğurum. Bəli, üçtəkən atılamada ilk uğurum o idi. Uzunluq atılamada isə 2013-cü ildi. 2012-ci ildə isə uzunluq atılamada ilk dəfə İstanbulda keçirilən bir beynəlxalq turnir var idi. Orada birinci medal qazanmışdım. Və 2012-2013-cü illərdən beynəlxalq yarışlar başladı. Amma artıq bir az böyüdükcə böyük idmana haradasa 2015-ci ildən artıq böyüklərlə yarışlarda çıxış etməyə başladı. Demək olar ki, ölkəmizdə keçirilən Bakı 2015 ilk Bəli. Avropa oyunları böyük arenaya bir çıxış idi sənin üçün. Bəli. Həmən Avropa oyunlarından öncə mən ondan öncə böyüklər arasında yarışda bir və yaxud iki dəfə iştirak etmişdim və demək olar ki, uğursuz almışdı. Çünki baxanda 15 yaşlı uşağın yeniyetmə dövrü. Bəli, yeniyetmə dövrü idi. Amma Avropa oyunları, yəni bizdə komanda hesabı idi. Mən öz üçtəkən atılama növünün qalibi oldum, amma komanda ümumi xal toplamında 5-ci oldu. Və həmən yarış mənim rəqiblərlə yarışdan başqa, yəni özüm-özümlə də bir yarış idi. Çünki böyük arenada, azarkeşlərin qarşısında, doğma divarlar arasında, bəli, hətta mən sonuncu cəhdimə qədər ikinci gedirdim. Yüngül varizədəm də var idi, amma ki, özümü toplayıb, həmən qələbə qazanıb 15 xalı komandamız üçün gətirdim. Və çox böyük emosiyalar var idi, çox böyük belə ajotaj var idi. Xüsusən də yəni elə mötəbər yarışlar, biri var qitə yarışları olur, bəzən məsələn beynəlxalq turnirlər olur. Onların auditoriya kütləsi ilə beynəlxalq yarışların, elə böyük yarışların auditoriyaları da fərqlidir. Bu da təbii ki, həmin o həyəcanı boğma məsələsində sənin üçün çox gözəl praktika oldu. Bəli, yəni o vaxtı hələ gənc idi, yenitmək idi. Yəni artıq indi öyrəşmişik həmin böyük hətta o bizə indi o həyəcan yoxdur artıq. Ruh Elə yarış olur, həyəcan olur. Yəni, elə bir xırda yarış ola bilər ki, yəni ki, dünya çempionatı olmasın, digər hansısa bir turnir olsun, elə ola bilər ki, məsəl üçün, rəqiblər güclü olsun və yaxud da ki, özvə çox maraq kəsb etsin həmən yarış, həyəcan ola bilər. Amma 90% çıxım yarışlarda artıq həmən həyəcan yoxdur, yəni yeniyetmə dövründəki həyəcan yoxdur. Biz Nazimin çıxış etdiyi yarışların belə deyək, ilk mərhələsindən danışdıq, bu idmana gəlişindən. Amma bizim gənc həmkarımız İbrahim Məmmədovun haqqında hazırladığı geniş bir video material var. Təklif edərdim ki, həmin o video materialı izləyək. Studiyaya qayıtdıqdan sonra Nazim Babayevlə söhbətimiz davam edəcək. Təkan sözünü bir çox mənalara yoza bilərik. Bir şeyi özündən uzaqlaşdırmaq məqsədi ilə təkan, irəlləmək, planlarını həyata keçirmək üçün özünə təkan vermək və s. Bu dəfəki qəhrəmanımızla isə təkan ifadəsi sözün həm həqiqi, həm də məcazi mənasında birbaşa bağ yaradır. Yüngül atletikanın növləri insanın kompleks bacarığına əsaslanır. Xüsusilə qısa məsafələrə qaçış, uzunluğa və hündürlüyə tullanma bu baxımdan ölçü meyarı sayılır. Sevindirici haldır ki, Azərbaycan da yavaş-yavaş dünya idmanının elitası sayılan yüngül atletikada da özü də gənc nəslin iştirakı ilə öz layiqli yerini tutmağı başlayıb. Azərbaycan atletikasına öz töhfəsini verənlərdən biri də Nazim Babayevdir. Bəli, bu dəfə sizə 3 təkanla tullanan Nazim Babayevdən danışacaq. Nazim 1997-ci ildə Bakı şəhərində dünyaya gəlib. Uşaq vaxtı digər idmançılardan fərqli olaraq dərslərini yaxşı oxusa da, eyni zamanda idmanla da yaxından maraqlanıb. İdmana ilk gəlişi isə 6-cı sinifdə oxuyarkən olub. Sonralar müsahibələrində də qeyd etdiyi kimi uzunluğa tullanmada hər kəsi qabaqlaması müəlliminin diqqətindən yayınmır və onu üçtəkanla tullanmaya yönəldir. Elə uğurun təməl daşları da bununla atılmış olur. Sonradan maksimalist atlet adına qədər yüksələcək Nazim beynəlxalq yarışlarda qısa müddət üçün fantastik nəticələr əldə etməyi bacardı. 2013-cü ildə Hollandiyanın Utrecht şəhərində keçirilən Avropa Gənclər Olimpiya Festivalında və 2014-cü ildə Azərbaycanda təşkil edilmiş yeniyetmələrin ikinci Olimpiya oyunlarına lisensiya xarakteri daşıyan yüngül atletika üzrə Avropa təsnifat turnirində qızıl. Gürcüstanda komandalar arasında Avropa çempionatında bürünc, Nankidəki Asiya oyunlarında gümüş, Olimpiya oyunlarında bürünc medal qazanan Nazimin uğurlarına yalnız həsəd aparmaq olardı. Qısa müddət ərzində özünə daha da təkan verən Nazimin bacardığından daha uzağa tullanması isə artıq zərurətə çevrilmişdi.
gətirmişdi. Elə bunun bariz nümunəsidir ki, 2015-ci ildə Bakıda keçirilən önəmli yarışlardan birinci Avropa oyunlarında iştirak etdi və 16,38 nəticə ilə o birinci yeri tutdu. Elə həmin ildə digər önəmli yarışda isə Babayev İsveçdə yeniyetmələrin Avropa çempionatında 17,4 saniyəli nəticəyə imza ataraq həm qızıl, həm də 2016-cı il Rio de Janeiro Olimpiadasına vəsiqə qazandı. Eyni zamanda yeni dünya rekordunun sahibi olmağı bacardı. Olimpiadada o qədər də pis təsir bağışlamayan Nazim üçün 2017-ci ili daha uğurlu saymaq olar. Belə ki, Bakıda keçirilən İslam Əmrəliyi oyunlarında qızıl medal qazanan atletimiz elə həmin il Taipeydəki yay universiadasında da çempion olur. Bundan 2 il sonra isə Neapolda yay universiadası və Glasgow'da keçirilən Avropa çempionatındakı qızıl medallar isə onun mükafatlarını daha da zənginləşdirir. Silsilə uğurlar fonunda daha biri, hətta deyərdik ən önəmlisi Babayevin Yaponiyanın paytaxtı Tokyo'da keçiriləcək yay olimpiya oyunlarına lisensiya qazanması oldu. 23 yaşlı idmançı buna Fransanın Lyon şəhərində keçirilən qış dünya turunda 17,15 metr nəticə göstərməklə yələnib. Gümüş medal qazanmasına baxmayaraq Nazim Olimpiyadaya lisensiya üçün nəzərdə tutulan 17,14 metrli normativi keçərək adının tarixin Olimpiya səhifələrinə yazılmasına bir addım da yaxınlaşır. Nazim həmçinin 2015-ci ildə Azərbaycan idmanının inkişafındakı xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə də təltif edilib. Xeyr, bu epopeya burada bitmir. Saysız medalları sırasına Olimpiya qızılı hekayəmizin davam nöqtəsi olacaq. Üç təkanla Olimpiya çempionluğuna doğru. Sözsüz ki, Nazim Babayevin Tokyo Olimpiadasındakı çıxışını səbirsizliklə gözləyirik və əlbəttə ki, ən böyük arzularımız və ümidlərimizdən biri də elə Nazimin Gündoğan ölkənin paytaxtında Olimpiya çempionu adını qazanmasıdır. Və əlbəttə bunun üçün də xüsusi məşqlər lazımdır. Amma bu ərəfədə məşq prosesləri necə gedir, xüsusən də koronavirus pandemiyası ərəfəsində hansısa yarışlardan, məşqlərdən geri qaldı mı? Bir qədər də bu haqda danışaq. Başlayaq. Vəzə, hər şeyin başladığı bir nöqtə Olimpiya lisensiya qazandım fevralda və həmən ərəfədə yarışa getdim. Fransada? Bəli, Fransada. Üç yarış da abadal olmalıdır. İstanbul, iki gündən sonra Fransa, iki gündən sonra İspanya, Madriddə yarış olmalıdır. Və həmən dönəmdə artıq biz başa düşmüşdük ki, bu pandemiya, belə desək, təhlükə var artıq. Bəli, təhlükə var, xəstəliyin sayı çoxalır və yarışların tez bir zamanda bitəcəyini artıq başa düşürdük və çox vaxtında lisensiya qazandım. Amma lisensiyadan sonra yəni, istərsəməz biraz istirahat etmək lazım idi. Bir-iki həftə dedim, istirahat edeyim və məşqlərə başlayayım. Və elə oldu ki, karantin dövrü başladı, məşq salları bağlandı və biraz belə durğunluq yarandı. Hal-hazırda, yəni həmən dövrdən indiyə qədər məşqlərimizin açıq havada, yəni heç kəsin olmadığı bir yerlərdə bax şəraitini davam etdiririk və yaxud da ki, insanlardan kənar bir yerlərdə, yəni ki, bizə bildiyiniz kimi biraz balaca zalda məşq edə bilmirik deyə, yəni ki, bizə bir qaçmaq üçün, tullanmaq üçün bir yerlər lazımdır. Çox məşqlərimi torpağın üstündə edirəm, yəni bu bir tərəfdən mənə xeyirdir. Bağ dedik, yəni dəniz kənarında. Bəli, dəniz kənarında məşq edirəm və sözsüz ki, bizə də pis təsir edir. Çünki bir ay olsaydı, iki ay olsaydı hələ idmançı formasını qoruyub saxlaya bilir. Yəni, profesional idmançılıqdan sonra formanı qoruyub saxlaya bilirsən, amma yarış istəyi, və yaxud da ki, təlim məşq toplanışları, ölkə xaricində çıxmaq, yarışlar, hamısı bizdə planlar dəyişdi. Bəli, planlar dəyişdi. Əslində, açıq havada, dəniz kənarında məşq eləməyin bunun üstün cəhətləri də var. Məsələn, açıq havada məşq, fiziki göstəricilərin daha da artması. Amma gəlin etiraf edək ki, bu zalda və məşqçilərin nəzarəti altında gedən məşqlərin tam effektini vermir. Yəni, sən formada saxlaya bilər müəyyən mənada. Yəni, bizim əsas məqsədimiz dözümlülüyü saxlamaq. Yəni, belə desə, bir var heç eləmirsən, evdə qalırsan bütün günü, yəni formadan düşərsən. Amma hal-hazırda, belə desə, stabil formadayam. Yəni, məşqlərə yenidən hər şey düzələndən sonra başladıq da çox tez bir zamanda, yəni ki, keçmiş formamı bərpa edə bilərəm. Yəni, düşünürəm ki, bəxtim də gətirib ki, məşqimlə yaxın qalırıq bağda. Məşqlərimizi davam etdirə bilirik. Yəni, bu da Nazim Babayevin bir, belə deyək, bəzi idmançılarla müqayisədə üstün tərəfi olduğu. Yəni, mən hər mövsüm öncəsi, belə deyəsə, dəniz kənarında məşq etməyi sevirəm və dəniz kənarında məşq etmək, yəni, mənim üçün çox böyük bir xeyirdir. Yəni, məşq prosesinin bir hissəsidir. Yəni, hal-hazırda bir üç aydır orada məşq edirik, amma bu bizim xeyrimizədir. Nazim, istərdim bir qədər də biz danışaq, Avropa oyunlarından danışdıq, İslam oyunlarından istərdim danışaq. Bakı 2017 İslam Həmrəyliyi oyunları və sən orada çempionluğunu məhz Bakı Olimpiya stadionunda keçirilən yarışlarda qazanmışdın. Əslində, belə hazırda da CBC Sport Telekanalda məhz Bakı Olimpiya stadionunda yerləşir. Müəyyən mənada bura sənə doğma
bir məkandır. Hazırlıqlar necə keçmişdi, təlimatlar nə idi və yarış hansı formada keçdi sənin üçün? 2017-ci il çox uğurlu il olmuşdu mənim üçün və ondan öncə qış mövsümünü başa vurduq. Qış mövsümündə mən çox çıxış etmədim. Yəni, bilirdim ki, yay mövsümü uzun olacaq və hazırlıqlarımı artıq qış mövsümündən yay mövsümünə davam etdirirdim və ən önəmli yarış İslam oyunları idi. Çünki doğma divarlar arasında keçirilirdi. Yəni, hər kəs istəyir ki, doğma divarlar arasında qələbə qazansın, yaxşı formada olsun. Və biz təlim-məşq toplanışları oldu ondan öncə. 2-3 təlim-məşq toplanışlarında olduq. Yəni, sözü bir plan üzrə məşq etdi və İslam oyunlarını tam hazır formada gəlib çatdıq. May ayında idi, sərf edəmirəmcə, mayın axırı deyəsən, İslam oyunları keçirilirdi və həmən dönəmdə çox yaxşı formada gəlib çatdıq. Həmən dönəmdə fikir, yəni məsuliyyət çox böyük idi. Çünki yenə doğma divarlar, yenə doğma insanlar, istərsəməz xalqın, belə desək, millətimizin belə bizə dəstəyi çox böyük, bizə həm motivasiya verir, həm də məsuliyyətimizi 2 qat artırır və çox gözəl bir formada gəlib çatmışdım və güclü rəqiblərim də var idi. Yəni, belə desək, qızıl medal qazanmaq şansı 50-50 idi həmin momentə, amma o fikir, yəni, beynimdə yox idi, yalnız qələbə qazanmaq istəyirdim və şükür Allah ki, qızıl medal qazana bildim, 17 metr. 15 santimetr nəticə ilə həmən yarışında qalibə olmuşdum. Və çox gözəl, belə desə, abu-hava var idi, çox gözəl dəstək var idi. Bu Olimpiya stadionu artıq ikinci dəfə idi ki, mən Olimpiya stadionuna çıxış edirdim. Avropa oyunlarından sonra İslam oyunlarına çıxış etdim və çox düşərli stadiondur mənim üçün. Əlbəttə, bir uğuru qazanmaq üçün mütləq şəkildə, yəni bu uğurun pərdə arxası məqamları var, bunun çətinlikləri var, bunun yəni məqlub olmasan qalib gəlməzsən. Və yaxud da ki, bu yaxınlarda verdiyim müsahibənin birində də işlətdiyim bir gözəl ifadə var ki, məqlub olmalısan ki, qələbənin dadını biləsən, qələbənin qədrini biləsən. Həmin o dediyin uğurlara kimi, Nazim Babayın çıxış etdiyi yarışlarda ki, məqlub olurdu. Həmin o səhvlər nələr idi? Məşqçilərlə söhbət zamanı həmin o səhvlər qeyd olunurdu mu? Əlbəttə qeyd olunur. Yəni, həm texniki planla səhvlər olur, həm hazırlıq dönəmində belə desək, görünməyən problemlər olur. Yəni ki, ani bir məşq prosesində zədələnirsən, zədələr olur. Bu zədələrdən çıxmaq, yəni psixologiya xüsusi bir rol oynayır, yəni bütün bu məqamlarda. Yəni, mən belə fikirləşirəm ki, yəni ki, ola bilər, ancaq mən belə fikirləşirəm. Yəni, müəyyən bir nöqtədən sonra, yəni gənc yaşlarında sən bir başqa forma yığırsan. Yəni, amma artıq illər ötdüyücə sən bu formanı qoruyub saxlaya bilirsən və sənə yenidən bu formaya qayıtmaq çox rahat olur. Yəni, individual öz məşq prosesini tapırsan. Mən də məşqçimlə öz individual məşq yolumuzu tapmışıq və həmin məşq yolunu davam etdiririk və məğlubiyyətə gəldiyidə isə sözsüz ki, hər bir idmançı da olur ki, yəni ki, mən inanmıram kes-kesə belə bir şey olmasın. Yəni, uğurlar qazanıb-qazanıb gələndən sonra hər hansı bir nöqtədə artıq motivasiya çatışmır insanda. Yəni, həmişə həmin məğlubiyyətdir və o motivasiyanı qaytarıb. Yəni, böyük turnirlərdə də məğlub olmuşam, xırda bir turnirdə olub isim məğlub. Sonuncu məğlubiyyətim 23 yaşa qədər Avropa çempionatında, yəni gümüş medal qazandım. Bəlkə də 20-30 yarışda məğlub etdiyim bəzi idmançı mənə qalib gəldi və həmən onun qalibiyyəti məndə çox böyük bir motivasiya yarandı. O yenilənmə, effekti verdi sənə. Çox böyük bir motivasiya yarandı və həmən il olmasa da ondan sonraki il mən onu demək olar ki, bütün yarışlarda yenə məğlub etməyi bacardım və uğurum ondan da böyük oldu. Nazim, bir yarış da var idi, məhz orada hərarətin olduğu, yəni səhhətində problem olduğu var. O hansı yarış idi? 2019-cu il gənclərin Olimpiya festivalı yoxsa? Yox. Gənclərin dünya oyunları. Aha, təsnifat yarışları. Təsnifat yarışları. Yəni, orada təsnifat mərhələsində hərarətim necə oldu? Yəni, orada gün vurması aldım mən. Yəni, təşkilatçılıq İtaliyada idi, Napoli şəhərində idi. Yəni, çox biz bərbat belə desə təşkilatçılıq var idi. Çox belə desə 40 dərəcə bəlkə istidə. Su qoyulmamışdı, bəzi zonçiklər yox idi, kölgə yeri yox idi və təsnifat mərhələsində gün vurma oldu və final mərhələsində gün vurma ilə çıxmışdım. Yəni, həmən an bilmirdim mənim hərarətim var. Həmən yarışda qalib gəldim, oradan çıxdım, getdim, həmən dediyim məqlubiyyətə gətirdiyim bir yerə, həmən yarışa getdim, gənclərin Avropa çempionatı 23 yaşa qədər və həmən yarışda təsnifat mərhələsindən çıxdıqdan sonra artıq çox pis vəziyyətdə idim. İki növbədə orada
təzyiqim qalxmışdı, sonra atəli gəldi, qızdırma qalxdı, beləsə əməli başdı. Yəni. Amma yenə də pis nəticə göstərmədim, yəni orada da ikinci oldum. Amma belə çəkinliklər yəni, halbuki, oldu. Bəli, yəni, o heç kəs bilməsə də. Amma yəni, həmin o mani olmasaydı, həmin o çətinlik olmasaydı, yəni çempionluq favoritlər sırasındaydı. Bəli. Yəni, əsas məsələ də budur. Biz bir qədər əvvəl Nazim Babayev haqqında sujet izlədik. Təbii ki, orada Nazim Babayevin qazandığı uğurlar, onun nailiyyətləri əks olunmuşdu. Amma əlbəttə ki, ölkəmizdə gənc yaşda ikən, olimpiadalarda, beynəlxalq yarışlarda uğur qazanan xeyli sayda idmançılarımız var. Növbəti video materialımız isə yenə gənc həmkarımız Əli Cəfərovun hazırladığı sujet olacaq. Orada isə olimpiadalarda gənc ikən fərqlənən idmançılarımız yer alır. Gəlin onu da izləyək. Dörd illiyin ən mötəbər idman hadisəsi sayılan olimpiya oyunları sanki bir idmançının öz əməyinin qarşılığını görmək, etdiyi məşqlərin, çəkdiyi əziyyətin bəhrəsini almaq və öz-özünə hesabat vermək üçün təşkil edilmiş bir yarışdır. Bu oyunlarda bəzən təcrübə yox, daha sürətli, daha enerjili, daha çevik olmaq, konkretləşdirsək, daha gənc olmaq lazım gəlir. Olimpiya oyunlarının tarixində neçə-neçə gənc idmançılar parlayıb və təmsil etdikləri ölkələri üçün medallar qazanıblar. Azərbaycan da bu mənada istisna deyil. Müstəqilliyimizi bərpa etdiyimiz 29 illik müddətdə aparılan işlər, idmana göstərilən qayğı sayəsində yeni gənc idmançı nəsli yetişdi. Bunun nəticəsidir ki, 19-20 yaşlı gənclər olimpiadanı mükafatlarla bitirdi. Ümumilikdə 42 olimpiya medalçımızdan 5-i məhz 21 yaşları olmamış bu sevinci yaşayıb. Gəlin onlara nəzər salaq. Sidney olimpiya oyunları müasir Azərbaycan olimpiya tarixində xüsusi yerə sahibdi. Belə ki, ilk dəfə iki qızıl medal məhz adı çəkilən məkanda qazanıldı. Sidneydə 19 yaşlı boksçumuz Vüqar Ələkbərovun qazandığı olimpiya birinci, həm də Azərbaycan boks tarixinin ilk olimpiya medalı kimi idman tariximizə yazılıb. Bu 88-ci ildə dünyaya gəlmiş Maria Stadnik uzun illərdir ölkəmizin şərəfini qoruyur. Qadın güləşçimizin ilk böyük uğurlarından biri də məhz 2008-ci ildə qazandığı olimpiya birincidir. O bu nəticəyə imza atanda cəmi 20 yaşı var idi. Növbəti iki olimpiyadada da rəqibləri üçün qorxulu yuxu olan Maria ard-arda 2 gümüş medal qazanmaqla yaddaşlarda qalır. Böyük dünyada öz yerimiz var. 2008 Pekin yay olimpiya oyunlarından söz düşmüşkən, burada cüzdoçumuz Elnur Məmmədinin əla çıxışı sayəsində ölkəmizi tanımayan qalmamışdı. Təmsilçimiz bütün rəqiblərini qısa müddətdə İpponla məğlub etdi və bütün dünyada idman sevərlərin yaddaşına köçdü. O, bu möhtəşəm nailiyyətə cəmi 20 yaşındakən nail olmuşdu. Növbəti söhbət açacağımız idmançı əzmkarlığı ilə xoş izlər buraxmış Rövşən Bayramovdur. Əslində, bu siyahını tərtib edərkən onun medal qazanarkən artıq 21 yaş 3 aylıq olduğu faktına diqqət etmişdik. Amma ölkə idmanı adına böyük uğurlar qazanmış idmançımızı da bu siyahıya qatmağı özümüzə borc bilirik. O, Pekin yay olimpiya oyunlarının gümüş mükafatçısıdır. 4 il sonrakı London olimpiadasında isə 25 yaşlı Rövşən yenə finalda məğlub oldu və nəticəsini yaxşılaşdıra bilmədi. Gənc idmançılarımızın uğurları 2012-ci il London yay olimpiya oyunlarında da davam edildi. Bu yarışda 1993-cü il təvəllüdlü boksçumuz Teymur Məmmədov 19 yaşında olimpiya birincini boynundan asa bilmişdi. Bu olimpiyada eyni zamanda Toğrul Əskərovun qazandığı qızıl medalla hər birimizin yaddaşlarında qalıb. O bu qızılı qazananda cəmi 20 yaşı var idi. Sonda başqa bir vacib məqama toxunmaq istədim. Vüqar Ələkbərov, Teymur Məmmədov, Elnur Məmmədli gənc yaşlarında böyük uğuru qazandıqdan sonra bir daha bu zirvəyə qalxa bilmədilər. Bu nə ilə bağlı ola bilərdi? Bəlkə doğrudan da gənc yaşda qazanılan bu uğur onlara sonrakı inkişaflarında göstərdikləri nəticələrə də mənfi təsir göstərdi. Bəlkə də. İndi isə onları qınamaq yox, Azərbaycan bayrağını 4 illiyin mötəbər yarışında dalğalandırdıqları üçün alqışlamaq qalır bizə. Bu uğurları yeni nəsil idmançılarımızdan görmək arzusu ilə.
Video materialımızı izlədiyi Əli Cəfərovun elə sujetin sonluğunda səsləndirdiyi sual kifayət qədər maraqlıdır. Gənc ikən qazandığın uğur gələcəkdə sənin üçün bir tramplindir, bir yol açır, yoxsa sənə maniyədir? Əlbəttə ki, Nazim Babayevin də bu sualla bağlı fikrini işləyəcək, amma ondan əvvəl qısa reklam fasiləsini ayıraq, daha sonra qayıdacaq studiyamıza. Reklamları izlədik, qayıdırıq yenidən studiyamıza. Olimpiya günü verilişinin bugünkü qonağı, Avropa çempionu atlet Nazim Babayevdir. Nazim, bir qədər əvvəl sujeti izlədik. Bizim gənc həmkarımız Əli Cəfərovun hazırladığı sujetin sonluğunda bir maraqlı sual səslənir. Gənc ikən bəzi idmançılarımız var ki, uğur qazandılar, amma sonradan bu uğurun ardı gəlmədi. Əlbəttə, onların subyektiv səbəbləri var idi. Bəziləri var idi ki, zədə ucubatından, yəni onların kariyaları, demək olar ki, həmin o zirvəni yenidən yaşaya bilmədi, amma müəyyən mənada bir qədər də psixoloji və şəxsi amillər də var idi. Ola bilər ki, olimpiyada iştirak etməyib, amma gənc ikən, gənclər arasında Avropa çempionu olan idmançılarımız da var ki, sonradan böyüklərə keçəndə artıq həmin o uğuru təkrarlaya bilmədilər. Bir idmançı üçün həmin o qələbə sindromunu saxlamaq, qələbə ap havasını saxlamaq nə dərəcədə vacibdir? Belə deyək də, ağac bar verəndə başına aşağı əyər, amma bəzən olur ki, yəni bu təkcə idmançılarda belə deyil, adi həyatda da biz rast gəlirik, insan bir balaca uğur qazanan kimi öz razılıq əmələ gəlir. Bir idmançı bu özünün razılığı boğmaq üçün nələr etməlidir? Özünün razılığı boğmaq üçün ilk növbədə insan özündən asılıdır. Yəni, kifayət qədər idmançı dostlarımız da var. Yəni, zirvədə olan, daima zirvədə olan insanlar həmişə, yəni mənim gördüyüm təcrübədən, yəni idmançı dostlarımızdan götürsə, hamısı sakit təbiətdir. Yəni ki, siz dediyiniz, sakit təbiətdə olurlar, təvazökar olurlar, yəni başına aşağı salıb, məşqi ilə məşğul olurlar. Sözsüz ki, yəni idmançılar da istirahat etmək istəyir, gəzmək istəyir və yaxud da ki, belə. Amma ki, bizim növbədə işimiz idmandır, yəni ki, işimizdən də başqa, yəni bu bizim həyat tərzimizdir artıq. Yəni, onsuz da biz bir həftə məşq eləməsi, ürəyimiz partlayar ki, bəs necə olur belə. Yəni, özümdən də götürsəm, yəni, ilk növbədə yeniyetməyikən, gənc ikən uğurlar qazanırdım. Yəni, bu mənə daha, belə desək, müsbət enerji verirdi və haradasa, bəlkəm də mən də həmin bir ulduz xəstəliyinə eyforiyaya düşürdüm, amma çox tez bundan ayrılırdım. Yəni, artıq illər keçdikcə başa düşürsən ki, sən zirvəyə qalxdığın kimi bir an içində həmin zirvədən düşə bilərsən. Bir sözlə, zirvəyə qalxmaq asan, amma zirvəni qorumaq çətindir. Və həmin o zirvəni qorumaq üçün sən artıq əlavə məşq etməyə başlayırsan, əvvəlki göstərdiyindən iki qat daha çox güc göstərməyə başlayırsan. Çünki yəni, öz təcrübəmdən onu deyə bilərəm ki, dediyim kimi zirvəyə qalxırsan və həmin zirvəni qoruyub saxlamaq istəyirsən. Yəni, bu bizim istəyimizdir. Hər hansı bir səbəblərə görə düz deyirsiniz. Ola bilər ki, yəni, zədəyə görə, məndə də olub zədəyə görə bir mövsümüm heçə gedib, yəni olimpiya mövsümü, 2016-cı il olimpiya mövsümündə zədələnmişdim və Gənclərin dünya çempionatında medal gətirə bilərdim, hətta qızıl medal. Həmin medal əldən getdi. Rio Olimpiya oyunlarında yaxşı çıxış edə bilərdim. Deməzdim, medal qazana bilərdim, amma yaxşı çıxış edə bilərdim. Yəni, orada pis çıxış etdim. 17 yaşım var idi. Bəli, 17 yaşım var idi. Və zədəyə görə ola bilər. Və yaxud hər hansı bir digər səbəblərə görə də ola bilər. Amma mən belə düşünürəm ki, artıq biraz yaş böyüdüyücə sən başa düşürsən ki, artıq bu zirvəni qorumaq lazımdır. Yəni, məsələyə daha peşəkar yanaşırsan. Daha məsuliyyətli. Nazim Babayev hansı yarışdan sonra özündən razı idi? Deməzdim, özündən razı idi. Yəni, nəticəsindən razı qaldı o mənada. Hə, nəticə. Ən yadda qalan yarış mənim üçün 2015-ci ildə olub. O da yeniyetmə idi. İsveçrədə keçirilən yeniyetmələrin Avropa çempionatı idi. Və həmən yarışda bir fenomenal deyərdim ki, həmən vaxtda həm özüm üçün, həm Azərbaycan üçün, həm Avropa üçün, bəlkə dünya üçün bir nəticə göstərdim, 17.04. Həmən yarışa getməzdən öncə mən tolamışdım 16.60. Və həmən yarışa getdim və haradasa bir ay müddətində Avropa oyunları ili, Avropa oyunlarından sonra mənim zədəm var idi yenə də. Bir ay müddətində məşqlərimizi belə desək, biraz yüngülləşdirdik, zədəmi sağaltdıq, elə deyək. Yəni, belə desək, yorulmamış vəziyyətdə getdim də, yəni ki, sferci vəziyyətdə getdim və dincəlmiş halda getdim və həmən yarışda 17.04 nəticə göstərdim və Avropa çempionatının rekordunu təzələdim, 30 ildə o təzələnmirdi
təzələdim və həmin yarış belə çox pozitiv, çox yüksək bir notda, yəni bax həmin o nəticələrdən sonra bəni öz uğurundan razı qaldım. Bir sözlə deyim ki, yəni həmin nəticəni göstərdim 17.04 və həmin nəticə mənim üçün fenomenal nəticə olduğu üçün mən başa düşmürdüm. O nəticəni mən necə qazandım bəlkə də. Yəni böyüyən orqanizm, yəni ola bilər elə şeylər böyüyən orqanizmdə və həmin dönəmdən sonra artıq həmin nəticəyə çatmaq üçün mən 2 qat məşq etməyə başladım və ondan sonra yavaş-yavaş 5 santı çoxaldı, çoxaldı, 10 santimetr çoxaldı, çoxaldı. Yəni, indi 17-29, 17-30, yəni bu aralığa gəlib çıxmışam. Nazim, Avropa çempionluğu günlərinə qaydaq. Ora hazırlıqlar necə oldu, yarışlara necə qatıldın və nəticələrini necə hesab edirsən? 2019-cu ildə oldu yarış, Glasgow'da keçirildi və həmən yarışa biz çox böyük bir hazırlıq keçdi. Həm federasiyanın dəstəyi ilə, başda Cingiz müəllim olmaqla çox böyük dəstək göstər hər zaman mənə və bütün təlim məşq toplanışlarımız, bütün məşq prosesimiz, yəni hər şey necə lazımdır, qrafik şəklində qeyd olunmuşdu. Yəni təlim məşq toplanışlarında olduq. Haradasa 5 ay, 4 ay, 5 ay müddətində mən həmin yarışa hazırlaşdım və qış mövsümündə ondan öncə haradasa 2 yarışda çıxış etdim. Ondan öncə, yəni ora yollanmışdım 16, səhv verməmsə 68 nəticəli ora yollanmışdım və amma yaxşı formada idim yenə də. Osa indi bir dönəm olur ki, pik nöqtəsini çatmaq dönəmi və həmin pik nöqtəsini Avropa çempionatına yaxınlaşdırırdıq və yüngül zədəm olmuşdu həmin vaxtda da. Harca bir ay müddətində yüngül zədəm olmuşdu. Yəni, o zədəni də sağaltdıq və Avropa çempionatında beləsə, həm özümü hazır hiss edirdim, həm beləsə, ətrafımdakı insanlar, federasiya, məşqim və ailəm yəni, mənə çox yüksək dəstək olurdular və psixoloji olaraq beləsə, tam köklənmişdim həmin yarışa. Təsnifat mərhələsində İlk cəhdimdə 16.81 nəticə göstərdim və ilk cəhdimdən, yəni təsnifat mərhələsini keçdim, yəni 3 cəhd verilir bizə. 2 nöqtəsindən gəldim. Bəli, 2 nöqtəsindən gəldim, gözlədim, yəni təsnifat mərhələsində 3-cü oldum. Birinci isə Portuqaliya rəqibim oldu, həmin rəqib Olimpiya çempionu olub 2008-ci ildə. İkinci oldu Alman rəqibim, o da çox güclü bir idmançıdır, dünya çempionatının gümüş mükafatçısıdır və keçdi final mərhələsinə. Final mərhələsi yəni özümü psixoloji olaraq çox yüksək hazırlamışdım. Yəni, bəlkə də gümüş medal qazansaydım, özümü onu bağışlamazdım. Yəni, düşünsək ki, Avropa çempionatında gümüş medal qazanmaq, yəni Azərbaycanlı atlet üçün yəni, uğurlu bir nəticə gələ bilər, amma mənə o nəticə şəxsən qane etməzdi və məşqimlə bəzi məşqlərimizə danışıqlar olurdu, hər şeyi başa salmışdı mənə və artıq bir fikir var idi ki, qələbə qazanmaq və hər şeyə şükür Allah olsun ki, yəni uğurla başa gəlirdi mənim üçün. İlk cəhdimdə 16.97 m və artıq uşaq rəqiblər də bəzi biraz çəkinməyə başlayır, yəni psixoloji olaraq bəlkə də. Amma rəqibim biri tullandı 17.12 m, biri 17.11 m və mən tullandım 4-cü cəhdimdə 17.29 m. Yəni hazır idim həmin nəticəyə, həmin moment üçün yəni o bir eyforiya kimi. Bu rəqəm karyeranın pik nöqtəsi sayılır? Bəli, qış yarışlarında 17-29. Bəli. Nazim, belə bir deyim var. Gənclər ümidləri ilə, yaşlılar xəyal və xatirələri ilə yaşayırlar. Nazim Babayevin bugün üçün ən böyük ümidi nədir? Ümid edirəm ki, bəzə Azərbaycan bu idmanda, yəni öz karyeramı bir uzun müddət davam etdirərəm bundan sonra da. Ümid edirəm ki, Azərbaycanı heç vaxt desə Razakiravanya, yəni insanları məyus etmərəm heç vaxt. Qarşıdan Tokyo Olimpiadası gəlir. Əlbəttə, düzdür, planlar dəyişsə belə, amma artıq yavaş-yavaş idmançılar üçün və insanlar üçün, eyni zamanda həmin o təşkilatçılar da Olimpiyaya hazırlıqlarını yenidən bərpa edirlər. Nazim nə düşünür? Rəqiblərin analizi, lisensiya qazanan idmançılar haqqında məlumatların toplanması, bu haqda belə nəzəri hazırlıqlar gedirmi? Əlbəttə, nəzəri hazırlıq artıq 2019-cu ilin bəzi sonundan artıq getməyə başlamışdı. Lisensiya qazandıqdan artıq 4 ay öncədən, yəni sizə deyim. Yəni, ilk fikrimiz lisensiya nəticəsi qaldır yüksəldiyinə görə, ilk fikrimiz lisensiya qazanmaq idi və həmin dönəmdə çox yaxşı bir formadaydım. Deyə bilərəm ki, lisensiya qazandığımdan 2 gün sonra mən oradan uçduq Fransadan İspaniyaya, Madridə və Madriddə yarışdıq. Yorğun idim, artıq dalbadal 3-cü yarışım idi. Yorğun idim, biraz psixoloji olub, özümü toplaya bilməmişdim. Amma
İlk iki cəhdimdə hətta 17 metr 50 santimetr nəticəyə yaxın göstərdim, amma fall oldu. Yəni ki, xətti tapdalanmışdım, qeydə alınmadı. Yəni, amma həmin dönəmdə çox yaxşı bir formaya gəlib çıxmışdım. Və biz düşünürdük ki, həmin formanı elə o ritmlə, o axarla davam etdirib Tokyo Olimpiya oyunlarında bir uğurlu bir nəticə əldə etmək olar və mümkündür. İki güclü idmançı var, yəni Amerikalı idmançılar. Hər ikisi həm London, həm Rio Olimpiya oyunlarında gümüş və qızıl mükafatları bölüşdürürlər arasında və həqiqətən güclü idmançılardır. Yəni, həyallarla yaşamasaq, real danırsaq, güclü idmançılardır. Məğlub etmək olar, mümkünsüz bir şey yoxdur, amma güclü idmançılardır. Amma birinci medal uğrunda yəni şanslar bir neçə idmançının şansları bərabərdir, belə deyərəm. Yəni, mənim Burkina Faso'da idmançı var, Fransa'da idmançı var. Yəni, şanslarımız bərabərdir. Sağlam rəqabətdə kim güclüdürsə, o qalib. Bir sözlə, məşğul olduğun idman növündə favoritlər sırasındasın. Bəli. Yəni, son illəri götürsək, yəni bu qış mövsümünü, son qış mövsümünü götürsək, son illəri götürsək, qış mövsümündə daim dünya reytingində 5-likdə yer alıram, yay mövsümündə də 10-luqda daim yer almışam. Ümid edək və arzu edək ki, elə Tokyoda keçiriləcək Olimpiya oyunlarında da Nazim Babayev mükafatçılar sırasında və hətta Olimpiya çempionu kimi bizi sevindirəcək. Nazim, bəs təcrübəli insanlarla ünsiyyətin, dialoqun, məhçilərdən məsləhətlər necə olur, necə tənzimlənir? Yəni, ümumiyyətlə, yəni, federasiyada bu barədə işlər necə qurulur? Bu haqda bir qədər danışaq. Yəni, ümumiyyətlə, onu qeyd etmək istərdim ki, məşqçim və mən heç vaxt kimdənsə məsləhət almaqdan və yaxud da ki, nəyisə yeni bir şey öyrənməkdən çox çəkinməmişik və bunu nəyisə bilmədiyimiz halda yəni, öyrənirik. Və elə olur ki, təlim-məşq toplanışlarında bizdən daha təcrübəli olur, məsəl üçün ola bilər və yaxud da ki, hansısa bir olimpiya çempionu, uzun illər öncə olimpiya çempionu, mən öz məsləhət aldığım insanlardan deyirəm. Olub, yəni təcrübəndə belə şeylər olub. Olub. Məşqim də məsləhət alır, biz də məsləhət alıb. Ən azından həmin insanların məşq prosesinə baxdığımız zaman artıq bir professional gözündən başa düşə bilirik ki, yəni biz nəyə harada səhv edirik və yaxud onlar hansı nəyə harada səhv edir. Yəni, daima yenəsə yeni bir şeylər öyrənməyə çalışırıq və getdiyimiz yarışlarda və getdiyimiz təlim məşq toplanışlarında, yəni mənim idman növümdə sözünü demiş idmançılar olur və onların da məşq prosesinə belə desək, baxırıq, nə lazımdır, müşahidə edirik və yaxud lazım olduqda bir məsləhət alırıq və yaxud onlar da bizdən olur ki, məsələn, çox təlim məşq toplanışlarında bizdən də məsləhət alırlar, bizdən də yeni bir şeylə öyrənirlər. Yəni, yeniliklər axtarıq daima. Öyrənirlər sözünə əlavə olaraq, bugün, yəni gənc olmağına baxmayaraq, sənin yolunla gələn idmançılar da var, yəni yeni yetmə atletlər də var və səndən yəni, yüksəkdə olan idmançılar da olub yaşına görə. Belə deyək, tam bəlkə də ortadasan. Həm arxa tərəfdə yeni yetmələr, qarşıda isə veteran idmançılar. Sən nələri öyrənmişsən veteranlardan və həmin o öyrənmə prosesi necə keçirdi sənin üçün və bugün Nazim Babayev yeni yetmələrlə öz təcrübəsini necə bölüşür? Başlayaq mənim gənc yeni yetmə vaxtlarımdan. Yəni, daim bizim qrupumuzda ən yaşlı kişiyi mən olmuşam. Demək olar ki, ən gənci mən olmuşam və məndən qabaq məşq edən idmançılar, yəni mənə məsləhət verirdilər. Yəni onlara baxıb nəyisə öyrənirdim və yaxud nə ki, məşqçi sənə öyrədir, amma həmin o sizin komandada da belə desək, öz aramızda da nəyisə bir bölüşürsüz, öyrənir. Daima mənə məsləhətlər veriblər və mən çalışıram ki, indiki bir dönəmdə artıq uğur qazandığım bir vaxtda, yəni bu idman növündə çox şey, deməzim, hər şeyi heç vaxt bilmək olmaz, yəni amma kifayət qədər məlumatım var və daim mənimlə məşq edən, yəni məndən, demək olar ki, hamısı məndən yaşca balacadır mənimlə məşq edən indi komanda yoldaşlarım və daim lazım olan vəziyyətdə məsləhət verirəm, lazım olan yerdə kömək edirəm. Yəni, bizim komandada bu çox müsbət qarşılıq. Sualımın bir hissəsini də qaydayacağım. Veteran idmançılarla məsləhətləşmələr zamanı sənin məşğul olduğun dövrlə, əvvəlki dövrün infrastruktur müqayisəsi olubmu? Yəni, əvvəl idmançılar üçün yaranan şərait və bugün idmançılarla yaranan şərait? Əlbəttə. Yəni, mənim üçün indi, belə desək, bir 5 il bundan öncə, yəni biz təlim məşq toplanışında gedirdik və yalnız bir yerə gedə bilirdik. Məsələn, Rusiyanın Volqograd şəhərinə gedirik çox vaxt. Yəni, orada da şərait, belə desək, orta bir şəraiti var idi. Yəni, məşq edirdik. Amma hal-hazır ki, dövrdə biz yəni, istədiyimiz, deməzim, istədiyimiz, yəni, bizə lazım olan, belə desək,
yerlərə, yəni müraciət etsək, yəni federasiya tərəfindən çox müsbət bu qarşılanır və gənc idmançılar da, mən də hamımız yəni eyni məşq toplanışlarına gedirik və belə desə, indiki şərait əvvəlkindən daha yaxşıdır. Mən onu qeyd edə bilərəm. Biz elə gənclərdən danışırıqsa, Azərbaycanda gənclər arasında bir çox yarışlar keçirilib lazım və bunların bir neçəsini sən özün də canlı izləmişsən. Eyni zamanda hətta sənin o daha kiçik yaşlarında olarkən keçirilən yarışlar da var. Bu təkcə atletik idman növündə deyil, digər bir çox idman növlərində var. Futbol bura aiddir, judo bura aiddir, hətta boks və digər bir çox idman növlərində ölkəmizdə, paytaxtımızda mötəbər yarışlar keçirilib. Sırada isə bizim təcrübəli həmkarımız Emin Ağanın hazırladığı bir video material var. Məhz Azərbaycanda keçirilən mötəbər yarışlara nəzər salırıq. Azərbaycan gənclərinin idmana marağının artmasına səbəb olan amillər çoxdur. Burada olimpiya oyunlarının faydasını önə çəkməliyik. 30 ilə yaxındır davamlı olaraq Azərbaycanın iştirak etdiyi olimpiya oyunlarında gənclərimizin kifayət qədər uğurları var. Bu isə başqa gənclərin idmana maraq göstərməsinə səbəb olur. Ölkəmiz isə bu marağın artması üçün ardıcı olaraq yeniyetmə və gənclərin inkişaf etdiyi beynəlxalq turnirlər təşkil edir. Xüsusilə 20-ci əsrin əvvəllərindən başlayaraq bu cür turnirlər müxtəlif olimpiya idman növlərində keçirilməkdədir. İlk belə yarış 2003-cü ildə Bakıda Heydər Əliyev adına idman konsert kompleksində keçirilmiş yeniyetmə cüdoçuların Avropa çempionatıdır. Qitənin 30 ölkəsindən 300-ədək cüdoçusunun yarışdığı çempionatda 3-ü qızıl, 3-ü gümüş və 2-si bürünc olmaqla 8 medal qazanan Azərbaycan idmançıları ümumi hesabda 1-ci yeri tutdular. 2010-cu ildə ölkəmizdə bu dəfə qılıncı oynatmaq üzrə gənclər və kadetlər arasında dünya birinciliyi baş tutub. 87 ölkədən 1565 iştirakçının qatıldığı mundialda 30 idmançımız böyük təcrübə qazandılar. Gənclər arasında boks üzrə dünya çempionatı da həmin il ölkəmizin paytaxtında keçirilib. Bakıda Sərhədçi Olimpiya İdman Mərkəzində keçirilən yarışda 96 ölkədən olan boksçular iştirak edib. Mundialda ölkəmizi 11 dərə əlcə ustası təmsil edib. Onlardan Salman Əlizadə və Şaban Şahpələngov qızıl, Elvin İsayev isə bürünc medal qazanıb. 2 il sonra isə yeniyetmələr arasında sərbəst Yunan Roma və qadın güləşi üzrə dünya birinciliyinə ev sahibliyi etmişik. Respublikamızda keçirilən yarışda 41 ölkədən 850 idmançının iştirak etdiyi yarışda sərbəst güləşdə idmançılarımız ikisi qızıl olmaqla ümumilikdə 8 medal qazanıb. Yunan Roma növündə də 8 dəfə fəxri kürsüyə qalxan gənclər Ölkəmizdən 6-sı qızıl medala gələnib. Qızların mübarizəsində ölkəmiz 1 medalla kifayətlənib. Həmin ildə həmçinin 17 yaşlı qızlar arasında futbol üzrə dünya çempionatı ölkəmizdə təşkil edildi. Yarışda 16 ölkədən yaşı 17-dən aşağı olan futbolçu qızlar iştirak edib. Bu, Azərbaycanda keçirilən ilk FIFA tədbiri və Avrasiyada baş tutan ilk U17 qadınlar arası dünya çempionatı olub. 4 il sonra isə futbol üzrə daha mötəbər turnir. U17 gənclər arasında Avropa çempionatına da ölkəmiz ev sahibliyi etməklə fərqlənib. Bu yarış da gənclərimizin futbola olan marağını bir qədər də artırdı. 2014-cü ildə Bakıda yüngül atletika üzrə Avropa təsnifat turniri də keçirilən mötəbər yarışlardan biridir. Həmin il içində keçirilən yeniyetmələrin ikinci yay olimpiya oyunlarına vəsiqə verən turnirdə atletlərimiz bir qızıl və bir gümüş medalla yadda qalıblar. Gimnastika növü üzrə də ölkədə gənclər arasında müxtəlif yarışlar keçirilib. 2019-cu ildə Bakıda bədii gimnastika üzrə 2-ci AGF Junior Trophy beynəlxalq turniri təşkil olunub. Milli gimnastika arenasında keçirilən turnirdə 20 ölkədən 130-a yaxın gənc iştirak edib. Azərbaycan yığması çoxnöqçülük yarışında turnirin gümüş medallarına yiyələnib. Fərdi yarışlarda da gimnastlarımız 1 gümüş, 2 bürünc medal qazanıblar. Gənc bədii gimnastlardan ibarət komandamız 5 halqa ilə hərəkətlərdə turnirin baş mükafatını qazanıb. Təmsilçilərimiz 5 lentlə yarışlarda isə 2-ci yeri tutublar. Gənclər arasında keçirilən yarışların zirvəsi isə Bakıda təşkil olunan 2019 gənclərin yay olimpiya festivalıdır. 10 idman növü üzrə 48 ölkəni təmsil edən idmançılar qalib adı uğrunda mübarizə aparıb. Yekunda 28-i qızıl olmaqla 66 medalla Rusiya yarışı qalib olaraq tamamlayıb. Gənc idmançılarımızsa 10 qızıl, 7 gümüş və 6 bürünc medalla 48 iştirakçı ölkə arasında 4-cü sıraya sahib çıxıb. Göründüyü kimi gənclərimiz iştirak etdikləri yarışlardan asılı olmayaraq hər dəfə yüksəkdə qərarlaşmaq üçün tam gücünü ortaya qoymaq ilə seçilir. Bu isə bir mənalı şəkildə gənclərimizin gələcəkdə də olimpiya hərəkatında uğurlu olacağına bizə əminlik verir.
Bəli, bugünün reallığıdır. Məhz ölkəmizdə bir çox idman növlərində beynəlxalq yarışlar keçirilir və əlbəttə ki, bu cür yarışların keçirilməsi də gənclər arasında, yeniyetmələr arasında ümumən ölkədə idmanın populyarlığına, ayrı-ayrıqda idman növlərinin də həmin o populyarlığına gətirib çıxarır. Milli Olimpiya Komitəsi də mütəmadi olaraq maraqlı tədbirlərlə, eyni zamanda federasiyalarla sıx əlaqədə bir çox yarışlar keçirilir. Bizim elə həmin o yarışlardan qarışıq görüntülərimiz var indi. Söhbət əsnasında rejissorumuz Tamerlan o görüntüləri təqdim edəcək. İstər yeniyetmələr, istərsə də gənclər arasında yarışların hazırlığıdır. Söhbət olimpiya yarışlarından gedir. Məktəblər arasında sağlam həyat və idmanın təşviqi kampaniyası keçirilməsidir ki, fərqli yarış növlərində, fərqli idman növlərində yarışlar təşkil olunur. Və əlbəttə ki, olimpiya təsir edir. Məhz Milli Olimpiya Komitəsinin bu istiqamətdə gördüyü işlərdir ki, ildən ilə olimpiadalarda idmançıların sayı artır. Bugün bir idmançı üçün yaradılan şərait, mən düşünürəm ki, ölkəmizdə digər sahələrlə müqayisədə ən əlverişli şərait yaradılan sahələrdən biridir. Nazim Babayev məhz bugün qarşısında olimpiadada çıxış etmək və olimpiya qızılını qazanmaqla yanaşı gənclər üçün çox gözəl bir nümunədir. Bugün Nazim Babayev gənc yaşında bu uğur qazanan idmançıya baxıb, bu idman növünə üst tutanlar da var, əbəs yerə deyil. Və təbii ki, Nazim Babayev ilə yanaşı bir çox idman növlərində məhz nümunə olacaq, kimlər üçünsə kumirinə çevriləcək idmançılarımız var. Bir qədər əvvəl, elə verilişimizin əvvəlində qeyd etdiyin ki, İsmət Qayıbov adına stadiona gedərkən futbol üçün gedmişdin, amma sonradan oradakı məşqçilərin tövsiyəsi ilə sən atletika növünə yönəldildin və sonradan da karyeranı ilə burada davam etdirdin. Mənim üçün maraqlıdır, görəsən Nazim Babayev atlet olmasaydı, yəni atletika idman növü ilə məşğul olmasaydı, futbolçu olardı mı? Yəni, futbolçu bəlkəm də olardım, amma bilmirəm nə qədər uğurlu futbolçu olardım. Çünki, amma əslində marağım var futbola, yəni 11-ci sinifə qədər, 10-ci sinifə qədər hətta oynayırdım futbol. Artıq neçə illərdir oynamıraq, çünki zədəyə meyilli bir idman növüdür. Zədədən özünü qoruyursun. Amma bəlkəm də futbolçu olardım. Yəni, ora stadiona getdiyimiz bir vaxtda ən çox televizorda baxdığım futbol olurdu, bir dəcədə olurdu. Yəni, bu iki idman növünə beləsə ilk olaraq. Yəni, atletika ilə məşğul olmasaydın, ya futbolçu olardın, ya judoçu? Yəqin ki, bəlkəm də olardım. Əslində, hər iki idman növü, yəni seçdiklərimdir, yəni olimpiya idman növlərdir, amma futbolda bir qədər fərqlidir. Futbolun maştabı, yəni judo ilə müqayisədə tam fərqlidir, komanda idman növüdür. Amma məşğul olduğun, hazırda məşğul olduğun idman növündə də komanda var və fərdi nəticələr var. Ümumiyyətlə, komanda idman, biz yarışmışıq komanda şəklində və komanda şəklində yarışmaq iki qat məsuliyyətdir. Çünki sən həm bütün komandanı məyus etməməyə çalışırsan, yəni orada olur ki, bizdə sən 0-dan 15 xala candı. Məsəl üçün, sən 0 xalı qazana bilərsən və yaxud 0 xal qazandığın halda bütün komanda artıq ucu məğlub olur. Yəni, onu heç xilas eləyə bilməz. Milli Olimpiya Komitəsinin bir neçə layihəsi var ki, həmin o layihələrdə bir neçə il ərzində, Nazim Babayev də orada görmüşük, həmin o layihələrdə iştirakın, əlbəttə ki, bir də xatırladaq ki, bir çox yeniyetmələr üçün, bir çox yəni, kişilər üçün yaxşı bir nümunədir insanlar. Bu idman növündə bizə zəfər gətirən, bizə uğur gətirən insanları tanıyırlar. Olubmu ki, adi həyatda gedərkən, yəni sənə yaxınlaşıb, səndən məsləhətlər alsınlar, ümumiyyətlə şəkil çəkdirsinlər, avtoqraf alsınlar. Bu cür hallarla qarşılaşanda yəni hansı hissləri keçirirsən? Yəni, olur, əlbəttə olur. Yəni, çox yerə tanıyırlar, bilirlər, yəni uşaqlar yaxınlaşır, sizin şəkil çəkdirir və yaxud da ki, belə. Xüsusən də məşq toplanışı zamanı. Bəli, bəli, təlim məşq toplanışı zamanı. Hətta digər ölkələrdən idmançılar. Yəni, bu əlbəttə ki, çox müsbət bir haldır və bu yenə də bizim məsuliyyətimizi artırır, çünki ən çox ölkə daxilində məsuliyyətimizi artırır, çünki biz özümüzü həmişə nümunəvi şəkildə həmən insanlara təqdim etməliyik, ümumiyyətlə bizim davranışımız nümunəvi olmalı, çünki ilk növbədə bizdən gənc uşaqlar izləyir və onlara bir örnək olmalıyıq. Doğru qeyd edirsəm. Bir qədər əvvəl qeyd elədin rekord rəqəmin. Və mənə maraqlıdır, bilirəm ki, idmançıların bir çoxunda bu var, xüsusən də saniyənin və hətta salisənin hökmü olduğu, yəni millimetrin belə, önəm kəsb elədiyi idman növlərində belədir. Hədəf qoyduğun rəqəm var mı? Hədəf hal-hazırda, yəni Tokyo Olimpiya oyunlarının ərəfəsində hədəf qoyduğum rəqəm 17.50-dir, məşqçimlə birlikdə 17.50
səviyyəsinə çatmaq istəyirəm. Və bu da bir rekord olacaq sənin üçün. Demək olar ki, həndəvərindəyəm, amma hər dəfə qaydanı pozuram, vəzisi nəticə sayılmır. Təbii ki, məşqdə də bunun üçündür ki, yəni, həmin o qayda pozulmanın zamanlarından qalırsınız. Yarış zamanı göstərilən nəticə, yəni ki, o qızla bərabərdir. Çünki yarışda 17-50 metr nəticəni göstərsəm, yəni bu mənim üçün uğur sayılacaq. Bugün hədəf 17-50-dir, amma Tokiyaya kimi bu hədəf daha da böyüyə bilər. Əlbəttə böyüyə bilər. Yəni bu mənim olduğum formadan asılıdır. Yəni mənim necə psixoloji durumda olduğumdan asılıdır. Yəni məşqçim həmişə mənə deyir ki, yəni sən daha çoxunu edə bilərsən, daha yaxşı nəticələri göstərə bilərsən və mən də onunla razıyam. Amma ki insanın psixoloji durumu da fiziki durumu da üst-üstə gəlməlidir ki, sən vəzi yaxşı nəticə ilə məşq edirsən hazırda? Ziyad, Xəlfəyev Ziyad. Yəni ilk məşqimdir və indiyə qədər də oynayıram. İndiyə kimi də bir yerdə məşq edirsən. Əlbəttə uğur arzu edirik Nazım sənə və inanırıq ki, Tokyoda keçiriləcək növbəti olimpiadada səni olimpiya çempionu kimi təbrik edəcəyik və əlbəttə ki, zamanla da elə bizim studiyamızda yenidən elə olimpiya çempionu kimi səni təqdim edəcəyik. Amma olimpiya günü verilişinin ənənəvi rubrikalarından biri də günün sualıdır. Verilişin əvvəlində həftənin qalibini qeyd elədiksə, hazırda da günün sualını səsləndirəcəyik, amma öncədən bildirək ki, ola bilər bizə ilk dəfə qoşulan tamaşaçılar da olsun. Günün sualı səslənən kimi Milli Olimpiya Komitəsinin rəsmi Instagram hesabına daxil olursunuz və orada elə olimpiya günü ilə bağlı paylaşım var. Həmin o paylaşıma doğru və ən tez cavab verən şəxs həftənin qalibi olacaq və təbii ki, Milli Olimpiya Komitəsi tərəfindən təqdim olunan hədiyyə onlara təqdim olunacaq. Odur ki, sırada Milli Olimpiya Komitəsinin mətbuat katibi Günay Malikqızının sualını eşidək. Milli Olimpiya Komitəsi ilə CBC Sportun birgə layihəsi olan Olimpiya Günü proqramının növbəti sualı. Milli Olimpiya Komitəsinin yeni yetmə və gənclərlə işi əsas hansı istiqamətlərdən ibarətdir? Sualı eşitdik. Əslində, veriliş ərzində biz demək olar ki, bu suala cavab vermişik. Sadəcə olaraq diqqətli olan tamaşaçılar yəqin ki, bizim söhbətimizdən bu sualın cavabını tutmuş ola bilər. Odur ki, tələsin doğru və ən tez cavab verməklə siz qalib ola bilərsiniz. Bir də xatırladaq ki, Milli Olimpiya Komitəsinin rəsmi Instagram hesabına daxil olursunuz və Olimpiya günü ilə bağlı paylaşımda bu suala doğru cavab verirsiniz. Nazim, bir daha təşəkkürlər. Bu çətin günündə məşqlərin sıx olduğu, eyni zamanda koronavirus əfəsində vaxt ayırıb, zaman ayırıb studiyamızın qonağı oldun və öz fikirlərini bölüşdün. Sonda əlavələrin varsa, buyur. Yox, hər şey görə çox sağ olun. Çox sağ olun ki, idmançıları vəzəsə işıqlandırırsınız, dəvət edirsiniz və bu bizə çox yaxşı təsir göstərir, yəni pozitiv və dəvətinizə görə çox sağ olun. Uğurlar arzu edirik. Bir daha xatırladaq ki, əziz tamaşaçılar, Olimpiya günü verilişinin bugünkü qonağı Bakı 2015 ilk Avropa oyunları, Bakı 2017 İslam Həmrəyli oyunları və Avropa çempionu atletimiz Nazim Babayev idi. Olimpiya günündən bugünlük bu qədər. Gəlin həftə yenidən görüşmək ümidi ilə hələlik.